Möhtəşəm təmirli mənzilimiz satışa çıxdı. İstərdim mənzil haqqında ümumi təqdimat hazırlamazdan öncə sizə təkcə zal hissəsinin təqdimatını aparım qısa olaraq. Çünki burada sözün həqiqi mənasında bir sənət əsəri yaradılıb. Bu döşəmə hissəsi xüsusi mozaika parketlə düzəldilib. Zalın bütün divarları hamısı xüsusi mebellərlə, əl işləri ilə işlənmədir. Bu portret də belə yerindəcə çəkilib. Sonra tavanında olan rəsm əsərləri, hamısı bax gördüyünüz əl işləridir. Bu zalın ikinci hissəsinin görüntüsüdür. Burada da divarlar hamısı mebellə işlənilib. Ümumilikdə zalımızın 3 balkonu var. 2 balkon yana baxır, bir balkon qabaq açıqlıq hissəyə baxır. Zalın ümumi sahəsi 120 kvadrat metrdir. Mən deyərdim ki, bir zala lazım olan bütün üstünlüklər bax burada var. Zalın genişliyi, xüsusi dizaynlı, təmirli olması, panoramik pəncərələrin olması və ən önəmlisi dənizə panoramanın olmağındadır. Bax burada dənizə panorama açıq şəkildə görünür. Ümumi təqdimat aparılacaq. Bizim səhifəmizi izləməyə davam edin.